Ondan sonra o vətəndaşa xeyri var. Yəni həyat düzəlir, ölkə daha yaxşı yaşamağa başlayır. Sonucu da gəlir vətəndaşlara çıxır. Bizimkilər nədənsə bunu anlamırlar. Bir qismi qorxur, bir qismi bilmir nə desin, bir qismi hadisələri analiz eləyə bilmir. Neyse bu insanlarda mən o qədər sıradan olan insanlarda o qədər mən suç günah görmürəm. Mən hesab edirəm ki, ən böyük yanlış ziyalı adlanan amma əslində ziyalı olmayanlardadır. Yəni onların da yanlışı. Onlar sustular. Susurlar. Həmişə sustular. 37-ci ildə müşriqə aparanda sustular. Cavidə aparanda sustular. O zamandan gəlir bu suskunluq. Qorxaqlıqdan mı gəlir? Nədən gəlir? Belə də deyirik ki, biz qəhrəman xalqıq. Bizim tarixdə qəhrəmanlarımız olub falan filan ədəbiyyatda varamsın. Amma işə gələndə, özümüzə gələndə qəhrəmanlıq göstərmək lazım deyil ki, bu qəhrəmanlıq deyil. Bu sadəcə haqqını dilə gətirmək. Kimsə demir ki, top tüfəng alın əlinizə, gedin aranızsa dağılın, eləyin. Elə bir şey yoxdur. Ziyalının topu tüfəngi onun dilidir. Onun düşüncəsidir. Onun vaxtında yanlışı görüb söyləməsidir. Ziyalı belə adama deyirlər. Bizimkilər nədənsə susurlar. Böyüklərindən tutmuş kişilərinə qədər hamısı susur. Susmağa ən yaxşı yol hesab edirlər özləri üçün. Ondan sonra başlarına gələndə bəzilərinin onlara qarşı haqsızlıq olanda bəlkə o zaman anlayırlar. O da iyi olur. Cavanşir bəy, məşhur bir fransız deyir ki, mən bu misalı çox tez-tez çəkirəm. Nəyə görə? Çünki reallığımıza uyğun misal. Qeyd edir ki, hər cəmiyyətdə dəliliyi təyin edən hakimiyyətlərdir. Yəni, Azərbaycan cəmiyyətində ziyalılar, söhbət vicdanlı ziyalılardan getirir. Amma kütlə bəllidir. Haqqın yanında olmaq var. O, məşhur bir Anadolu'da da misal var. Bəziləri dənin yanında olmağı seçdilər, bəziləri dinin yanında, yəni mənəviyyətin yanında olmağı seçdilər. Siz, mən düşünürəm ki, siz və sizin kimi çox az sayda ziyalılarımız sona qədər mənəviyyətin yanında olmağı seçiblər. Amma bir problem də budur ki, bu ziyalını bu şəkildə formalaşdıran, məsələn, Cavanşir Quliyevi öz ölkəsində işdən çıxarıb, mən yaxşı xatırlayıram ki, İncəsənət Universitetində sizin deməli, pedagoji fəaliyyətiniz var idi. Siz 2006-cı ildən getmişsiniz Azərbaycandan, bildiyim qədər, 15 ilə yaxındır. 2005-də. 2005-də, 15 il oldu artıq. Mən onu demək istəyirəm ki, Cavanşir Quliyevləri ölkədən kənara deməli, getməyə məcbur eləyən, nə qədər Azərbaycanda düşünən beyinləri bu ölkədən getməyə məcbur eləyən, bir də siyasi sistemlər. Bax, mən istəyirəm ki, bax, 15 ildə ölkədən xaricdəsiniz, necə görünür? Azərbaycanda nə dəyişikliklər var? Zaman-zaman son bir ildə islahat anonsları verilir. Yer şeydəmi islahatı görə bilirsiniz? Biraz ölkənin içində olanda bəlkə də biz sezə bilmərik. Amma bəlkə də siz kənarda olanda o daha yaxşı sezə bilərsiniz. Bu real görünürmü sizcə? Əvvəlcədən deyim ki, mən ola bilsin ki, hər şeyi bilmirəm. Yəni, kənarda yaşamağın deyirsiniz, şeyi də var, avantajı da var. Amma çünki hər şeyi izləmək olmur, hər şeyi hər gün izləməyə vaxt da olmur. Yəni, hakimiyyətin, hökumətin nələr elədiyini, hansı işləri gördüyünü, bəzilərinin xəbərim var. Bir çoxundan belə deyək, xəbərim var. Bəzilərindən xəbərim olmaya bilər. Onu bu başdan deyim ki, ola bilsin ki, deyəcəklərimə irad tutanlar ola bilər. Mən hər şeyi, özəlliklə ölkənin inkişafını, o ölkənin insanların, sıradan insanların yolda, tükülər demiş sokakta gəzən insanların üzlərinin ifadəsindən təyin eləyirəm. Bu 15 ildə mən bunu eləmişəm. Çünki əvvəla rəqəmlər məndə yoxdur. Ki, rəqəmlərlə nə isə ispatlayayım. Mən iqtisadiyyatçı deyiləm. Onu eləyə bilməyəcəm. Dediyim gibi, bütün hökumətin elədiyi işlərin də hamısından bəlkə xəbərim yox. Amma bütün o rəqəmlər də, hökumətin attığı addımlar da sonuçta vətəndaşın üzündəki ifadəyə sirayət eləyir. Və mən hər dəfə demişəm, müsahibələrimdə gələndə demişə deyim ki, mən Azərbaycanda, Bakıda yolda gəzən insanların hamısını əzablı
ifadeler görmüşəm üzərində, endişeler, endişə görmüşəm üzərində. Hamı harasa tələsir, hamı gərgindir. Hətta bazar günü belə, axşam bulvara çıxırsan, yəni hamı istirahat eləməlidir, rahat olmalıdır. Orada da hamı gərgindir. Deməli, həyatları bu insanların istədiyi kimi getmir. Əgər insanların həyatı istədiyi kimi getmirsə, o zaman o ölkənin hökuməti nələr isə düzgün eləmir. Yəni, yumşaq desək, bu deməkdir ki, nə isə düzgün eləmirlər ki, insanlar xoşbaxt deyil, insanlar mutlu deyil.